Biz Lara, bu payız günlərində bizim Hı-hı. müxtəlif tamaşalarımızı ya da sağlıqsa teatrlarımızda, mədəniyyət mərkəzlərində təşkil olunan teatrlardan, filmlərdən, sərgilərdən danışdıqsa, indi isə keçəcək payız günlərində ekskursiyalara. Ekskursiyalar isə məktəblilər nəinki yayda, yay tətilində biz adını deyirik. Payız tətilində də olur. Payız tətilində də uşaqlar aparırlar. Hə, aparırlar, məsələn, məktəblərin valideynin təşəbbüsü ilə muzeylərə, tarixi Hı-hı. məkanlara, mədəniyyət mərkəzlərinə ekskursiyalar olur. Ətraflı danışmağa çalışacağıq. Burada artıq qonağımız var, gözəl bir xanım da buyurun təqdim edin. Bəli, qonağımız isə Bakı Şəhər Təhsil İdarəsinin Təlimə Dəstək Mərkəzinin metodisti Xatirə Əsədovadır. Sabahınız xeyir olsun Xatirə xanım, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xatirə xanım, yayda aydındır. Yayda biz adətən bu mövzunu daha geniş şəkildə müzakirə edirik. Çünki uşaqlar gedirlər, tutaq ki, şəhər kənarları ola bilər müəyyən yerlərdə. Amma bugün bu payız günlərində, tətil günlərində uşaqlar bu qısa tətili necə keçirirlər? Hara aparırsınız uşaqlar? Payız tətili günlərində Bakı Şəhər Təhsil İdarəsi, Bakı Şəhər Təhsil İdarəsi təşəbbüsü ilə, o cümlədən məktəblərin, valideynlərin təşəbbüsü ilə şagirdlər muzeylərə, tarixi məkanlara, mədəniyyət mərkəzlərinə ekskursiyalar edirlər. Yəni bu, belə deyək də, qarşılıqlı valideyn, məktəb, şagird qarşılıqlı arzu istəyindən irəli gəlir. Xüsusilə də muzeylərə, şagirdlərin ekskursiyaları təşkil olundu. Belə Heydər Əliyev mərkəzinə, tarix muzeyinə, xalçaçılıq muzeyinə, miniatür kitab məktəb muzeyinə, Şirvanşahlar sarayına, qala arxeoloji etnografik qoruğuna, kompleksinə ekskursiyalar və digər yerlərə İstiqlal Muzeyinə, Təhsil Muzeyinə ekskursiyalar təşkil olundu. Haqqı rəmsiz demək olar, əsas muzeylərə. Bəli, yəni bu, belə deyək də, siyahını artırmaq olar. Yəni məqsəd belədir ki, uşaqların asudə vaxtlarını, düzdür, qısa tətil olsa da, asudə vaxtlarını səmərəli təşkil... Bu uşaqlar çox böyük təəssüratlarla qayıdırlar orada. Çox böyük təəssüratlar. Çox böyük təəssüratlar. Asudə vaxtlarının səmərəli təşkil edilməsi, şagirdlərimizin tariximizə marağını təşkil etmək, onlara daha artıq bilik bacarıq vermək, dünya görüşünü artırmaq, şagirdlərin milli mənəvi dəyərlərə hörmətlə yanaşmaq, o cümlədən onların ümumi bəşəri dəyərlərlə formalaşmasında bu ekskursiyaların böyük rolu olmuşdu. Və şagirdlər təbii ki, il ərzində bilirik ki, dərsliklərdən, o cümlədən məktəbdə müəllimlərdən, müəyyən fənlərdə bu, məsələn, musiqi, ən çox tarix fənlərində bu, belə deyək də, memarlıq abidələri haqqında, bu muzeylər haqqında məlumatları var. Amma sadəcə gedib əyani şəkildə görəndə bu artıq şagirdlərdə daha xoş təəssürat və daha dolğun informasiya. Təbii ki, çünki biz əgər fikirləşsək ki, biz bunu dərs prosesində, məktəbdə dərs prosesində müəllim tam əhatə edə bilmir. Çünki bilirik ki, yəni hamısı bütün bizim dərslərimiz sırf mədəniyyət abidələrinə, tarix abidələrə həsr olunmur. Bu müəyyən mövzularla əhatə olunur. Ona görə də şagirdlərin məhz bu cür boş vaxtlarında, asilə vaxtlarında məhz bu cür muzeylərə, tarixi məkanlara ekskursiyaları şagirdlərin... Hansı məktəblər daha çox aktivdirlər bu mənada? Hansı məktəblər? Demək olmaz, yox, belə deyək də, yəni demək olmaz ki, sırf hansısa bir məktəbə ayırıb demək. Bütün məktəblərdə bu, belə deyək də, bu proses çox, belə deyək də, maraqla, hamının, belə deyək, marağı var. Yəni, bunu ayırmaq olmaz ki, mərkəz məktəblər, digər əyalət məktəblər, xeyir. Paytaxt məktəblərini əhatə edir, yoxsa bölgələrdən gələn məktəblilər də ekskursiyalarda iştirak edir? Bölgələrdən gələn məktəblər... Ölkəmizi tanıyaq tur aksiyasında ki, dünənləri artıq başa çatdı. Onlar oldu. Amma ki, belə biz Bakı Şəhər Təhsil İdarəsinin nəzdində olan, tabeliyində olan, o cümlədən Azərbaycan Respublikası Təhsil Nazirliyinin tabeliyində məktəb və liseyə, gimnaziyalarda bu cür ekskursiyalar təşkil edildi. Belə deyək də, biz əgər bir cümlə ilə bu tarixi abidə haqqında dərsdə danışırıqsa, təbii ki, məktəblərdə əlavə məlumatlar, təqdimatlar, referatlar, şagirdlərə verilir, amma ən azından gedib onu canlı-canlı görmək bu şagirdlərdə başqa bir təəssürat yaradır. Xatirə xanım, mən bir sual vermək istəyirəm, özür istəyirəm. Öncədən marşrut xətti müəyyənləşdirilirmi ki, məsələn, ekskursiya bu ərazilərdə olacaq və bu ekskursiyaların müddəti nə qədər olur? Elə olur ki, yəni belə deyək də, yəni şagirdlər əvvəlcədən təbii müəyyənləşir, yəni razılıq, məktəb rəhbərliyinə razılıq əldə edir. Yəni bu, belə deyək də, öz başına heç kim şagirdləri o qədər məsuliyyəti üzərinə götürə bilməz. Bu, əvvəlcədən razılaşır. Əvvəlcədən marşrut razılaşır, valideynlər xəbərdar olur. Yəni, bunlar hamısı planlaşdırılmış şəkildə təşkil olunur və təbii, marşrut belə deyək də, elə olur ki, məsəl üçün, bir gündə bir, iki və ya üç yaxın ərazidə, belə deyək də, muzeylərə, mədəniyyət mərkəzlərinə təşkil olunur.
belə də olur ki, bir dənə. Yəni yerə belə deyək də, əsasən çalışırıq ki, məktəblərdə olan müxtəlif siniflər, yəni bir siniflə yox, bunu daha müəyyən yaş kateqoriyalarına uyğun olaraq uşaqları, onların yaş səviyyələrinə uyğun olaraq muzeylərə, tarixi məkanlara aparaq. Olur ki, məsəl üçün, çünki qısa bir müddətdir, bir yerə, məkana dəmək. Yəqin ki, burada şagirdlərin, valideynlərin də istəklər, ya məcburiyyət deyil ki, xeyr, heç məcburiyyət deyil, belə bir məcburiyyət yoxdur. Uşaq necə götür məcburiyyət deyib aparaq? Yox, yəni ki, sırf bu marşrut üzrə ekskursiya olsun. Yəqin ki, onların marşrut üzrə əslində, bilirsiniz necədir, uşaqlar daha çox əyləncəyə meyilli olduğu üçün. Mənə də maraqlı gəldi, Tofiq bəlkə də düz qeyd edir. Yəni, nə dərəcədə maraqlıdır uşaqlara? Tutaq ki, tarixini öyrənmək, mədəniyyətini öyrənmək. Yəqin ki, 2 metrlar vardır, yəqin siz uşaq-uşaq heyində olmaqasınız. Əlbəttə, bilirsiniz, bu yerlərə məqsəd əyləncə xarakteri daşımır, düzdür. Əyləncəli və marifləndirici. Təbii ki, orada uşaq həm əylənməlidir, həm belə deyək də, orada... Yəni, onları onların dilində. Daha çox meyilli olurlar əyləncələrə filan, nəinki tutaq ki, muzeylərə filan aparırsa. Əslində uşaqların birlikdə getməkləri onlar üçün əyləncələr. Onlara necə aşılıyırsanız, əslində elə də davam edir. Yayda daha çox əylənirlərsə, payızda daha çox görünür. Yox, yox. Yəni bu, bilirsiniz, muzeylərə ekskursiyalar, üzr istəyirəm, gəzmə xatirinə yox. Bunlar hamısı marifləndirici xarakter daşıyır, yəni bu məqsədlə təşkil olunur. Uşaqların çox böyük həvəsi var, o cümlədən valideynlər uşaqlardan daha çox var. Yəni burada məcburiyyət yoxdur, xoşluqla razılaşdırmış şəkildə. Əksinə, uşaqlar daha çox maraqlıdır. Məsələn, adicə, belə deyək də, xalça muzeyinə biz məktəbdə keçirik xalçaların növlərini müəyyən. Yenə deyirəm, burada yaş kateqoriyaları çox, belə deyək də, əhəmiyyət kəsb edir. Yəni, uşağın maraq dairəsinə uyğun bir yerə aparmaq lazımdır ki, onda doğrudan da, belə deyək də, əhatəli bir bilik, bacarıq, dünya görüşü olmaq lazımdır. Həmdə ki, baxırsınız da, indi biri var 3-cü sinifdə oxuyan, biri var 7-ci, məhəbətdə var. Təbii ki, əlbəttə, əlbəttə, əlbəttə. Fətrə xanım, sizə bu işin isə bol-bol uğurlar arz edirik. Məncə, bizim uşaqlar, bizim müəllimlərin bu yönləndirməsi ilə maraqlı ekskursiyaları darıxmazlar və əksinə marifləndirici xarakter daşıyan bu işlərinizi sizə uğurlar arz edirik. Çox sağ olun. Bir sənə.